Selam şagirdler. Yine de 2016 yılında geçirilmiş bir sınav imtihanının kimya suallarına bakacağız. Birinci grubun imtihanı da bu. DİM tarafından geçirilip, daha doğrusu köhne TGDK tarafından. 51. sualdan başlayalım. 3 valentli metalın hidroortofosfatının 1 molunda neçə mol hidrogen atomu var? Bize verilmiş duzun terkibinde 3 valentli bir X metalı var. Ve turşu kalıbı da hidroortofosfattı. Yani ortofosfat turşusunun 2 hidrogen silinmiş turşu kalıbı. Sadece bir hidrogeni kalıp HPO4. Eğer biz turşu kalıbını almak için 2 hidrogen silmiş ise hemen turşu kalıbı 2 valentlidir. X metalının da 3 valentli olduğu sualın şartında değildir. Demeli, duzun formunu kurmak için valentlikleri çarpaz şekilde indekslere düşecek. Alınır böyle bir duz. Ve bir molunda 3 hidrogen atomunun olduğunu görürük. Cevap D variantıdır. 52. sual. 1 mol zinc sulfitten neçə gram sulfat turşusu almaq olar? Zinc sulfitten sulfat turşusu almaq için birincisi onu yandırıp SO2 almaq lazımdır. Sonra SO2'ni yandırıp SO3 ve SO3'ü de oleum tarafından udularak sulfat turşusu almaq mümkündür. Ama biz bu kadar reaksiyaları yazmağa ihtiyaç duymuruq. Zinc sulfitten sulfatı ile bu şekilde yazırıq alınmasını. Yani belə uzun sözün kısası. Zinc sulfitte de bir kükürt var. Sulfat turşusunda da bir kükürt var. Yani deyə bilərik ki, 1 mol zinc sulfitten elə 1 mol sulfat turşusu almaq olar. Ve bizden neçə gram sulfat turşusu almaq olar soruşulur. 1 mol sulfat turşusu 98 gramdır. Cevap olacaq ilə 98 B variantı. 53. sualda X2 qazdır, boğucudur, halogendir. X hansı element ola bilər? Yod ola bilməz çünki qaz deyil, bərkdir. Kükürt halogen deyil. Brom da halogen olsa da qaz deyil, mayedir. Hidrogen halogen deyil. Cevap xlordur, həm boğucu qazdır, həm də halogendir. Bütün 3 müddəanın 3-ü də xlora uyğun gəlir. 54. Normal şəraitdə eyni həcmli 3 qaz verilib və hansı ifadə doğrudur soruşulur. Atom sayıları birincinin sayı ikinciyə bərabərdir və bunların atom sayıları üçüncüdən böyükdür. Cavab elə A variantıdır. Eğer biz gazları eyni həcmdə götürmüşüksə, deməli mol sayıları da eynidir. Məsəl üçün 1 mol karbon gazı, 1 mol diazot monoksit, 1 mol da oksigen gazımız var. Karbon gazında 3, diazot monoksiddə 3, oksigen gazında isə 2 Na atom var. Elə birinci müddəa uyğun gəlir. 55. Hansı duzların hidrolizi zamanı birinci mərhələdə əsasi duz əmələ gəlir? O duzların hidrolizi zamanı birinci mərhələdə əsasi duz əmələ gəlir ki, o duzları əmələ gətirən əsaslar çox turşuludur. Və üstəgəl, onların hidrolizi zamanı turş mühit yaranır. B variantına baxaq. Cavab B variantıdır. Hər üç duzun hidrolizindən turş mühit yaranır. Və bu duzları əmələ gətirən əsaslar çox turşulu əsaslardır. Məsələn, ferrum xlor 2-də ferrum OH2-dir duzu əmələ gətirən əsas. Maqnezium nitratda duzu əmələ gətirən əsas maqnezium OH2-dir. Sink xlor 2-də sink OH2. Gördüyünüz kimi, 3 duzu əmələ gətirən əsas, 3-ü də çox turşulu əsaslardır. Və həm də bu duzların hidrolizindən turş mühit alınır. Cavab B variantı. 56-cı sual. Etil spiritindən suyun ayrılması reaksiyası necə adlanır? Dehidratlaşma adlanır. Eğer suyun birləşməsi reaksiyası haqqında haradasa sual düşərsə, o da hidratlaşma adlanır. Cavab B variantı da burada dehidratlaşma. 57-ci sual, xörək duzu və şəkərin oxşar xassələrini göstərin.
Rəngi, bəli, ikisi də ağdır. Suda həll olması, bəli, ikisi də yaxşı həll olur. Aqregat halı, bəli, ikisi də bərkdir. Dadı isə eyni deyil. Bunu mənə gəlir ki, hər kəs bilir. Cavab D variantıdır. 58-ci sualda amin turşular verilib. 3 dənə XYZ və molekulunda amin qrupları ilə karboksil qruplarının sayları arasındakı münasibət verilib. Amin turşuların suda məhlulunda mühit hansı halda doğrudur? Əgər amin qrupu karboksil qrupundan azdırsa, burada turş mühit var. X da turş. Amin qrupu ilə karboksil qruplarının sayları bərabərdirsə, neytral mühit əmələ gəlir. Amin qrupunun sayı karboksil qrupundan çoxdursa, burada qələvi mühit yaranır və yaxud əsasi mühit də deyə bilərik. Görək, cavab hansı variantda doğru verilib? Turş, neytral, qələvi. Cavab olacaq Y variantı. 59. Su ilə reaksiyaya daxil olmayan metalları göstərin. Passiv metallar seçməliyik. Cavab A variantı. 60. Wurtz reaksiyasında nə dəyişir? Bildiyimiz kimi Wurtz reaksiyası alkil halogenitlərdən alkanın alınması reaksiyasıdır. Məsələn, burada mən bir nümunə yazım. 2 mol metil xlorid götürürük və 2 mol natriumla reaksiyaya daxil edirik. Buradan 2 mol natrium xlorid alınır və metil qrupları, metil radikalları bir-biri ilə birləşib etan əmələ gətirir. Hidrogen atomunun oksidləşmə dərəcəsi dəyişmir, elə müsbət 1 olaraq qalır. Karbonun oksidləşmə dərəcəsi isə dəyişir. Karbon atomlarının hibridləşmə vəziyyəti də dəyişmir, SP3 olaraq qalır. Sadəcə 2 dəyişir, C variantı. Norveç şorasının formulunu göstərin. Kalsium nitrat Norveç şorasının adıdır. Natrium nitrat Çili şorasıdır. Kalium nitrat isə Hindistan şorasıdır. Amonium nitrat elə amonium şorası adlanır. Amonium sulfat isə şora adlanmır. 62-ci sual. Glukozanın qızdırmasından burada söhbət gedir. Bilirik ki, glukozanın 3 cür qızdırması var. Spirtə qızdırmada etil spirti ilə karbon qazı alınır. Süd turşusuna qızdırmada sadəcə süd turşusu alınır. Yağ turşusuna qızdırmada isə yağ turşusu, su və hidrogen alınır. Qızdırmalardan alınan qeyri-üzvi birləşmələrin sayı harda səhv göstərilib deyir. Spirtə qızdırmada etil spirti ilə yanaşı karbon qazı alınır. Yəni, bir qeyri-üzvi maddə alınır. Bu səhv göstərilib. Süd turşusuna qızdırmada sadəcə süd turşusu alınır ki, o da üzvi maddədir. Yəni, burada qeyri-üzvi maddə alınmır. Bu da səhv göstərilib. Yağ turşusuna qızdırmada isə su və hidrogen qazı alınır. Bu düz göstərilib. Biz birinci və ikincini seçəcəyik. Cavab D variantı. 63. Polimerləşmə reaksiyasının praktiki çıxımı 80% olarsa, 500 mol xlor pirenindən neçə kilogram Y maddəsi alınar? Normalda 500 mol xlor pirenindən əgər praktiki çıxım 100% olarsa, 500 vurulsun, 88.5 qram polimer alınacaqdır. Bizdə praktiki çıxım 80%-dirsə, biz bunu bu cür yaza bilərik. 500 vurulsun, 88.5 vurulsun, %80. Buradan alınır təxminən 35.400 qram və bunu da kilograma çevirmək lazımdır. Cavab olur 35.4 kilogram. Cavab A variantı. 64. Məhluldakı miqdar verilib, duzların mol miqdarı və məhlulun həcmi verilib. Məhlulun molyar qatılığı da C1 və C2 ilə işarə olunur. Aha. Biz molyar qatılığın düsturunu bilirik.
S bərabərdir mü bölünsün V-yə. Bunu S1 və S2 şəklində yazaq. S1 bərabərdir nü 1 böl V1, S2 bərabərdir nü 2 böl V2. Birinci məhlulda nü 10'da 2'dir və yəni məhlulun həcmi 10'da 1 litrdir. Buradan cavab alınır 2 mol böl litr. İkinci məhlulda duzun mol sayı 10'da 1'dir və məhlulun həcmi 10'da 2 litrdir. Buradan alınacaq 10'da 5 mol böl litr. Yəni S1 S2'dən böyükdür. Birinci müddəa düz gəlir. Bir də S1 bərabərdir 4 S2'yə. Bir də dördüncü müddəa uyğun gəlir. Cavab 1 və 4. Altmış beşinci sual. 1 mol akril turşusunun 1 mol bromla reaksiyasından hansı birləşmə alınır? Akril turşusunun formulunu yazıram. CH2CHCOOH doymamış karbon turşusudur. Və bromla reaksiyasından 2 qat rabitə qırılacaq. Hidrogen atom, daha doğrusu 2 qat rabitənin ətrafında olan karbon atomlarının hər birinə bir brom atomu birləşəcək. Alınacaq belə bir maddə. Görək, harada var bu cavab? Cavab C variantı. 66. Reaksiyası üçün hansı ifadələr doğrudur? Birləşmə reaksiyasıdır. Bəli. İstilik ayrılır. Bəli, reaksiyadan da görürük ki, 393 kilojoul istilik ayrılır. Bəsit maddə alınır ifadəsi isə doğru deyil. Cavab 1-2 D variantı. 67. Hansı ifadələr metalların xarakterik fiziki xassələrinə aiddir? Metal parıltısı. Bəli. Döyülmə qabiliyyəti. Bəli, döyülüb yastılana bilir metallar. Elektrik keçiriciliyi. Bu da uyğun gəlir. Kövrəklik isə qeyri-metallara aiddir. 1, 2, 3 cavab D variantı. 68. 3S2, 3P5 elektron formuluna malik elementin atom kütləsi 35 olan izotopunun nüvəsində neçə neytron var? Biz elektron konfigurasiyasını tam yazsaq, yəni 1S2-dən başlayaraq yazsaq, görəcəyik ki, bu elementin 17 elektronu var. Bu deməkdir ki, bu elementin həm də 17 protonu var. Və tutaq ki, bu elementi X ilə işarə eləsək, atom kütləsi 35 olarsa, proton sayı 17 olarsa, neytron sayı da 18 olacaq. 35-dən 17 çıxmaqla tapacaq. 69. Hansı maddələrdən laboratoriyada oksigen almaq üçün istifadə edilir? Y variantı uyğun gəlir 68-ə. Kalium permanganat, kalium nitrat, natrium nitrat, kalium xlorat, CV2 oksid, hidrogen peroksid, suyun özü laboratoriyada oksigen almaq üçün istifadə edilən maddələrdir. 70-ci sualda pentadien 1 üçün siniflər arası izomeri soruşulur. Pentadien 1 üç alkadienlər sinifinə aiddir. Alkadienlərin siniflər arası izomeri alkinlərdir. Və burada 5 karbonlu alkin A variantında verilib pentin 1. 71-ci sual. Deməli, T2 və T1 temperaturlarda gedən reaksiyaların sürətlərinin nisbəti V2 bölünsün V1. Sürət 8 dəfə artıbsa, reaksiyaların getmə müddətlərinin nisbəti 8 dəfə azalacaq. Amma bizdə T2 böl, T2 böl, T1 yox, T1 bölünsün T2 verilib. Ona görə də cavab elə 8 olaraq götürəcəyik. Bizdən T2 bölünsün T1 soruşulsaydı 8-də 1 götürəcəkdik. Çünki sürət artdıqca zaman azalır. 72-ci sual. Doğru olanları seçin. Mərkəzi atomun hibridləşmə halından söhbət gedir burada. Su da SP3-dür, bəli. Metan da SP3-dür, doğrudur. Amonyak da SP2 deyil, SP3-dür. Karbon qazında SP2 deyil, SP-dir.
C2H4'te etilendə isə iki qat rabitə var karbonlar arasında. Deməli, SP2 birləşmədir. Cavab 1, 2, 5. 73. A və B maddələri arasında gedən reaksiyanın qrafikinə əsasən AX-BY birləşməsində X plus Y cəmini hesablayın. Hesablayaq. A və B reaksiyaya daxil olur. Alınır AX-BY. Görürük ki, reaksiyada A'nın kütləsi 100 qramdan 88 qrama qədər düşüb, deməli 12 qram sərf olunub. B'nin kütləsi 100'dan 68'ə düşüb, deməli 32 qram sərf olunub. Biz də görürük ki, A'nın atom kütləsi 12'dir, B'nin atom kütləsi 16'dır. Deməli, B'dən 2 mol götürülüb. Alınan formulda A, B, 2 olacaq. X və Y cəmi 3'ə bərabər olacaq. Cavab 3. 74-cü sual. 2 mol etilen və 3 mol asetilendən ibarət qarışıq maksimum neçə mol brom birləşdirir? Etilen alkenlər sinfinə aiddir. 2 mol etilen ilə 2 molda brom birləşdirəcək. Çünki hər etilendə bir pi rabitəsi var. 3 mol asetilen. Asetilenin formulunu yazıram. Asetilendə 2 pi rabitəsi var. Deməli, 3 mol asetilen 6 mol brom birləşdirəcək özünə. Cavab olacaq 8. İkisi birgə 8 mol brom birləşdirəcək. 75-ci sualda uyğunluğu müəyyən edin soruşulur. Birinci reaksiyadan kalsiyum metasilikat və karbon qazı alınır. İkinci reaksiyada karbon qazı silisium 4 oksidi sıxışdırıb çıxarda bilmir. Üçüncü reaksiyadan isə kalsiyum, karbit və dəm qazı alınır. Görək indi hansı variantlar doğrudur. Birinciyə A, D. Yəni birinci reaksiyada karbon dioksid alınır, duz alınır. İkinciyə Y, yəni reaksiya getmir. Və üçüncüyə B, C uyğun gəlir. Əziz şagirdlər, bütün suallara baxdıq. Növbəti sınaqlarda görüşərik. Hələlik özünüzə yaxşı baxın.